Mütəxəssislərin fikrincə, son vaxtlar ölkədə torpaq bazarında 30%-dən çox qiymət azalması müşahidə olunur. Əvvəllər fərdi yaşayış evlərinin tikintisi ön sırada dururdusa, indi fərdi yaşayış evlərinin tikintisində ciddi geriləmələr müşahidə olunur. Lənkəranda isə torpaq bazarında vəziyyət bir qədər fərqlidir. Böyük torpaq sahələrinin qiyməti aşağı düşüb, kiçik torpaq sahələrinin qiyməti isə artımla müştərilərə təklif olunur. Lənkəranda torpaq alqı-satqısı ilə məşğul olan mütəxəssislər deyir ki, şəhər mərkəzi və ətrafında böyük torpaq sahələri yoxdur. Amma buna baxmayaraq, şəhərdən bir qədər uzaqda yerləşən böyük sahələrlə maraqlanan çox azdır. Daha çox alıcılıq qabiliyyəti kiçik torpaq sahələrindədir. Əksər insanlar öz həyətindən 10 sot torpağı olan 5 sotunu, 6 sotu olan 2 sotunu satır. Qabaqki illərə nisbətən müəyyən qədər alıcı qabiliyyəti biraz torpaqlarda biraz irəliləyiş var, amma xırda summallarda. Böyük summalı torpaqlarda qiymətlər düşüb aşağı. 20 min, 25 min sotunda olan torpaqlar var, düşüb 15 minə, 12 minə. Kiçik summallar əksinədir, 3 min, 2 minli olub 5 minə, 4 minə. Torpaq alqı-satqısı üzrə çalışan mütəxəssislər deyir ki, belə torpaqların müştəriləri demək olar ki, Rusiyadan gələn sakinlərdir. Ay ərzində onlara 20-30 müraciət daxil olur. Bununla belə realtorlar bildirir ki, şəhərə yaxın kəndlərdə pay torpaqları verilmədiyi üçün şəhər sakinlərinə bu torpaqlar həyətyanı torpaq kimi satılıb. Belə ki, bu torpaqlar bələdiyyə fondlarına aid olmadığı üçün hazırda onlara sənəd verilməsi dayandırılıb. Bəzi bələdiyyə fondlarına aid olmayan torpaqlar satılıb, yəni onların satışı hal-hazırda dayandırılıb. Daha doğrusu onlara sənəd verilməsi dayandırılıb. İndi onlar yoxlamalar gedir. Realtor deyir ki, kənd yerlərində olan boş torpaq sahələrinin əksəriyyəti pay torpaqlarıdır. Həyətyanı torpaqlar kimi pay torpaqlarının qiyməti də aşağı düşüb. Əsasən, isti su, havzava zonasında olan pay torpaqlarına daha çox maraq var. Çarçıldan bağlı keçmiş fabrikaya işə salıblar və orada çox maraq göstərdilər. Çayçıl yetişdirməsi ilə bağlı. Ona görə oradan çox gəlir satış bizə. Pay torpaqlarının qiymətinə gəldikdə isə bu torpaqların rüsum qiyməti 100-120 manat civarındadır. Amma maraq göstərilməyən yerlərdə qiymətlər bir qədər aşağıdır. Bu cür torpaqların sotu isə 50-60 manat civarında satılır. Əfsun Ələsgərli, Şahin Mirziyev, Lənkəran.